Prezident İlham Əliyev Elmar Vəliyevin Gəncə şəhər icra hakimiyyətinin başçı vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamda qeyd edilir ki, Elmar Rüstəmoğlu Vəliyev Gəncə şəhər icra hakimiyyətinin başçı vəzifəsindən azad edilsin. Qeyd edək ki, bu ilin 3 iyul tarixində Gəncə şəhərinin mərkəzində Yunis Səfərov tərəfindən güllələnən Elmar Vəliyev uzun müddət dünyanın aparıcı klinikalarında müalicə aldıqdan sonra komadan ayrılıb. Bir neçə gün bundan öncə isə Elmar Vəliyevin Türkiyədəki xəstəxanalardan birində yemək yediyi və gəzdiyi yerdə video görüntüləri yayılmışdı. Elmar Vəliyev özünə gəlsə də sağlamlığı tam olaraq bərpa olunmayıb. Güman olunur ki, məhz bu amili nəzərə alan prezident onu vəzifəsindən kənarlaşdırıb.